Koronavirus infeksiyasının yayıldığı bir çox ölkədə COVID-19 testi pozitiv çıxan, xəstəliyi isə yüngül keçirən şəxslər həkim nəzarəti ilə karantin müddətini evlərində keçirirlər. Ölkəmizdə də virusa yoluxanların sayının kəskin artması bu təcrübədən istifadəni gündəmə gətirib. Artıq 10 gündən çoxdur ki, ölkəmizdə koronavirus infeksiyasına yoluxanların sayı 300-dən aşağı düşmür. Belə olan halda təbii ki, xəstəxanalarda və xüsusi karantin zonalarında boş yerlərin sayı azalır. Buna görə də dünya təcrübəsindən yararlanaraq, ölkəmizdə də xəstəliyin simptomlarını yüngül keçirənlər heç yerə getmədən karantini öz evlərində keçirə bilərlər. Xəstəxanalarda bu gün olan xəstələrin 85%-i əslində az simptomlu və asimptomatik xəstələrdir. Əgər simptomu olmayan koronavirus xəstəsi adi virusdan, adi qripal xəstəlikdən fərqi yoxdur. İnsanlar əlbəttə ki, öz başına deyil, dövlətin aidiyyatı qurumlarının kontrol altında evdə nəzarətli bir şəkildə təqibdə saxlanılıblar. Almaniyada ilk vaxtdan virusa yoluxub xəstəliyi ağır keçirməyənlər evdə müalicə olundular, karantin müddətini evdə keçirdilər. Həmin şəxslərdən biri də əməkdaşımız Şahin Abbasovdur. Əməkdaşımız o dövrdə bəzi şərtlərə əməl olunmasının vacibliyini açıqlayır. Əsas şərt ətraf mühitlə təmasın tamamilə kəsilməsidir. Ərzaq alıb gətirilən və yaxud da ki, zibilin tullanması üçün hər hansı bir adamın olması lazımdır. Əgər həmin o ailənin, həmin o şəxsin belə bir adamı yoxdursa, könüllülər, volontyorlar ayrılır həmin bu işlə məşğul olmaq üçün. İkinci şərt evdə sosial məsafənin qorunması, yatağın ayrılmasıdır, vanna otağından istifadədən sonra dezinfeksiya olunmasıdır. Evdə karantin keçmə insana psixoloji cəhətdən də biraz üstünlük vermiş olur. Çünki klinika, xəstəxana biraz yükü var, onun mənəvi təsiri, təzyiqi var. Gute Erfolg ist in Coronavirus. Deməliyəm ki, Almaniya koronavirusa qarşı uğurlu mübarizə aparan ölkələr sırasındadır. Ümumi müzakirələrdən sonra verilən qərarlardan biri də nisbətən yüngül durumda olan xəstələrin evdə karantində saxlanması oldu. Evdə karantin isə tibb işçilərinin daha çox xəstəni nəzarətdə saxlamağına imkan verirdi. Onlar hər hansı bir dəyişiklik halında məlum nömrələrlə, həkimlərlə əlaqə saxlaya bilirdilər və buna uyğun olaraq da tədbirlər görmək olurdu. Hazırki müşahidələrimiz göstərir ki, evdə karantin keçmək qərarı düzgün idi və müsbət nəticələr əldə edə bildik. Ev şəraitində karantində olan şəxslər özünü təcrid etməli, başqaları ilə qəti sürətdə kontakta olmamalıdırlar. İstirahət, vitaminli qidalar və sulu yeməklər qəbul etməlidirlər. Xəstəlik yüngül keçirənlər tələb olunan qaydalara əməl etməzlərsə, çox təhlükəli bir vəziyyətlə qarşılaşa bilərlər. 15 günlük müddət içərisində bu virus bədəndə aktivkən simptom yaratmasa belə hər an problemə dönə bilər. Yay aylarıdır, kondisionerin bu xəstələr üçün həddindən çox təhlükəsi var, əmin olun. Şikayəti çox az olan adi qripal infeksiya kimi keçirən insanlar bəzən bir duş aldıqdan sonra 10 dəqiqə, 20 dəqiqə bir külək altında və ya kondisioner altında yatdıqdan sonra səhər durduqları zaman artıq çarəsiz bir xəstəlik və ölümə qədər götürən reallıqlarla bugün Azərbaycan tibbi və dünya tibbi qarşı-qarşıyadır. Ölkəmizdə ev şəraitində karantində qalmaq təcrübəsi tətbiq edilərsə, o zaman daha çox məsuliyyət xəstənin üzərinə düşür. Bu məsuliyyət isə qoyulan şərtlərə lazımincə əməl etməkdən ibarətdir. Şəlalə Qaşirinova, Şahin Abbasov, Azər Nağıyev, ATV Xəbər.